8 nəfərin ölümü ilə bağlı işdə Peterburq həkimləri ittiham olundu. Sankt-Peterburqda İstintaq Komitəsi 2022-ci ilin əvvəlində böyük səs-küyə səbəb olan Sankt-Peterburq şəhəri bir sayılı konsultativ diaqnostika mərkəzində xəstələrin kütləvi zəhərlənməsi ilə bağlı cinayət işlərindən birinin istintaqını başa çatdırıb. İstintaqla müəyyən edilib ki, tibb müəssisəsinin bir sıra rəhbər işçilərinin cinayətkar səhnənkarlığı, müayinə zamanı bu məqsədlər üçün nəzərdə tutulmayan barium sulfatdan istifadə edilməsinə səbəb olub. Nəticədə 8 nəfər həlak olub, 50-yə yaxın adam isə yaralanıb. İttihamın yekun variantı 2 müttəhimə qarşı irəli sürülüb. Keçmiş baş həkim Yevgeni Popov da daxil olmaqla daha 2 müttəhimin işi ayrı-ayrı icraatlarda ayrılıb. Cinayət işinin istintaqı zamanı 150-dən çox şahid dindirilib, 60-dan çox müxtəlif, o cümlədən məhkəmə kimyəvi ekspertizalar aparılıb. İstintaqın yekun versiyasına görə əməkdaşlar xəstəxanaya tibbi istifadə üçün nəzərdə tutulmayan barium sulfat tədarükünü qəbul edib. Həkimlər klinikada alış-verişi heç bir əlaqəsi olmayan xüsusi şöbənin əməkdaşları həyata keçirdiyini əsas gətirərək təqsirini boynuna almır.